Sən niyə belə pul Nə? meyillisən pula? Əksinə, sənin o mənə deməyə 1 qram da haqqın yoxdur. Bəs deyirlər 5000-ə satırsan mahnını. O deməkdir ki, pula meyillidir. Pulsuz ver də. Ay kişi, neçə dənə reklamın var? Necə reklam var? Neçə dənə reklamın var? Sponsorum? Bəli. Cibimin deyil. Yox, neçə dənə reklamın var? 10. Niyə 3 dənə eləmirsən? 3 dənə elə. Camaat var bu Oxumasınlar 3 qədər. dənə, oxusunlar 3 dənə. 21. 5000 verirəm, üçüncü mahnını ver. Bir köpük də lazımdır. 10 min. Yox. Nə oldu, sən bu gün belə gəlmisən? Gözləyirəm qaldırasan da. 15 min. Ver. Ver də. Allah xeyir versin. Yox, bu dəqiqə Bu dəqiqə mənim cibimdə pul var. Onda onu indi bu göz bazarlıq eləmirsən. Onu adamca maşın almalı. Nə verir? Hansı mahnını verəcəksən? Yox, qiyməti özün dedin. CSS mahnılara ama. Yox. Nətər yox Mən ha? heç kimə- Mən gedib elə-belə. Mən heç kimə o Qardaş, ixtiyarı sənin mən vermirəm. göz o nə deyirlər? Yağlı göz deyirlər də belə. Onu mən getdim, tapdım, əzizimi oxudum. Sonra bir mahnının adı nə idi? Gecidi. O sənə olunan hörmət.